ilk dakikalardan tam düşündüğümüz için başladı oyun. İstediğimiz üstünlüğü yaradabildi. Daha çok topa nezaret edirdi. Bazen de keserli hücumlar alınırdı. Ümumiyen belediye ilk hissede kırmızı karta kadar daha yaxşı oynuyordu. Ama kırmızı karttan sonra sanki futbol sarıda bir balaca konsentrasyonu itirdiler. Ama ikinci hissede yine daha aktif başladı, daha isterliydi. Rəqib de azlıqda kalmıştı. Maksimum çalışırdı ki rəqibin azlığında bizim sağ çoxluğumuzdan istifadə eləyə. Sonra şükürler olsun ki onu hesaba yansıda bildik. Sonuçta çok vacib olan qələbə kazandıq. Təbrik edirəm Biraz bəzi şeyleri oyunumuzda dəyişməyə çalışırıq. Yəni indi daha hücuma meyilli, daha ofensiv oynamaq istəyirik, daha çox topa nəzarət eləmək istəyirik. Ümumiyyətlə heyəti də bu il komplektləşdirəndə o düşüncələrini eləmişik. Bəzən bəzi şeyler alınır, bəzi şeyler ola bilsin. Düşündüyümüz kimi getmir. Ümumən komandamızın çıxışına razı qaldım. Mən şəxsən özüm onu, ümumiyyətlə təmkin universal futbolçudur. Neçə illər boyudur ki, həm sağ-sol hücuma meyilli pozisiyada oynayır, həm də ki, sol müdafiəçi pozisiyasında oynayır. Amma mən daha çox onu sol müdafiəçi kimi görmək istəyirəm. Sadəcə olaraq, Loris Brogno biraz planlarımız pozuldu, zədələndi Neftçilə oyundan sonra. Hələ də individual məşq edir, qruplara qoşulmuyor. Amma artıq o qruplara qoşulduqdan sonra təmkini mən daha çox sol müdafiəçi kimi düşünürəm. Və elə oldu ki, say üstünlüyümüz vardı ilk hissədən sonra, rəqib qırmızı kart almışdı. Və komandanı daha çox oturmuş müdafiəni yarmaqdan ötürü cinahlarda daha fəal olmalıydıq. Və elə olanda düşündüm ki, qismət sağda təmkin solda daha effektiv ola bilər və məhz cərmə meydançasına asmaları, ötürmələri hücumlarımızın kəsərini artıra bilər. Bu fikirlə dəyişiklik elədim. Çox sağ Ya ümumiyyətcə hal-hazırda biz heyətin komplektləşməsi çox önəmlidir ki, nə bax geniş heyət sənin əlindədir. Son dönəmdə zaten futbolumuzda bu mövzu geniş mövzudur ki, hər bir məşqçi istəyir ki, əlində geniş heyət olsun, amma düşünürəm Filipe ilə Loris də bizə qoşulduqdan sonra artıq növbəti turlardan yavaş-yavaş qoşulmalıdırlar. Biz də bəzi rotasiyalar eləyə biləcəyik, bəzi gedişlər eləyə biləcəyik ki, heyətimiz daha geniş olacaq. Ümumən belə götürsən, təbii ki, komandanın oyununda liderlər istər-istəməz önə çıxırlar. Ağabaladır, Daviddir, Muhammed Hamdoyidir, Coşqundur. Yəni, məhz müdafiədə Çantakes Nemanyadır, təmkin özüdür. Ümumiyyətcə, yəni, hər bir futbolçumuzu mən düşünürəm ki, əslində lider keyfiyyətləri var. Sadəcə olaraq biraz daha məsuliyyətləri inamlı üzərlərinə götürüb və situasiya uyğun daha düzgün meydan davranmaları bizim üçün çox önəmlidir. Ümumən belə görək də indi tam əsas başında fikirləşdiyin heyəti əvvəzdən açıqlamaq və yaxud onu bildirmək və yaxud onun üzərində dayanmaq da düzgün deyil. Çünki rəqabət, sağlam rəqabət olmalıdır. Yəni oynatmaq istədiyimiz model budur, amma indi görək gedişat nəyə göstərəcək, rəqiblərimiz nə kimi dəyişikliklər edəcəklər oyunlarında, nə kimi üstünlər olacaq və biz onlara qarşı hər hansısa bir plan cızdıqda nə hər hansısa bir dəyişiklik, hansısa dəyişikliklərə gedəcək. Bunlar hamısı gedişatda çox önəmli olacaq. Görək də zamanla necə olacaq. İstərsiniz özəm, beş etiraf edilməsən, ölkən mövcüm kuboqdakı məğlubdakı biraz çox söz söhbət olmuşdur, kişiləyən oyunlar. Oyun qabağa hər hansı istərsiniz bir agresivlik mi deyim, yəni iki qat istəmir deyim, revanş gözlük ilə mi qatı? Yox, qatı. Yəni, heç o mən futbolçuların qarşısına dilimə də gətirməmişəm, heç ağlımdan da bir şey keçməyib. Keşlə qələbə qazandı, finala çıxdı. Hər hansısa indi orada xətalar var idi, amma o keşlənlə və yaxud keşləyə qarşı agresiyayla bağlı olan bir şey deyildi. Hə, ola bilər, hər hansısa rəqib sənin böyük hesablı sənə qarşı qalib gələr və yaxud oyunda hər hansısa qeyri-etik hərəkətlər olar. Sən də bir məşqçi kimi növbəti turlarda, növbəti qarşılaşmalarda bundan istifadə edərsən, amma keşləyə qarşı belə xüsusi bir neqativ hissimiz yox idi. Ancaq sırf oyuna köklənirdi və futbol oynamağı düşünürdük. Hər oyunda qələbədən başqa, ümumiyyətlə siz necə görürsünüz? Biz heç bir tam
şehir oluşturken bir kazanma koydu mesela. Bölüm. Her de dediği bir şey. Ama bir de eminsin, tecrübe bir adam gibi çimkantta görürsünüz, belgelerinizde görürsünüz, bilirsin. Tabi insanla direneği olmuşsunuz. Ümumiyyətcə deyim ki, mən elə bir fikir səhv eləmirəm, səsləndirmədim ki, yəni alınmır və yaxud pis oynayırıq və yaxud getmir elə bir şey demirəm. Ümumiyyətcə bugünkü oyundan mən razı qaldım. Yenə deyirəm, yəni qırmızı kart aldıqdan sonra ilk hissədə biraz komandada konsentrasiya pozğunluğu oldu, amma yenə ikinci hissədə daha aktiv başladı, daha agresiv başladı, daha istəkli başladıq. Oyun bizim nəzarətimiz altında keçirdi. Təbii ki, bunda qırmızı kartın da rolu var idi, amma qırmızı karta qədər üstünlüyü bizdə idi. Qaldı ki, nəticə, təbii ki, əminəm ki, hər bir məşqçi bu günləri çempionatda, hətta gedişat da onu göstərir ki, hər bir məşqçi heyətdən və potensialdan asılı olmayaraq iddialıdır, hər bir komanda nəticə qazanmaq istəyir. Bu gündə müasir futbolda elə bir vəziyyətə gəlib çıxmışıq ki, yəni, hamı iddialıdır, hamı nəticə vermək istəyir, hamı hər hansısa bir hədəf qoyur qarşısına. Biz də imkan dərəcəsində yuxarılı yerlər uğrunda mübarizə aparacağıq. Nə dərəcədə alınacaq, nə dərəcədə alınmayacaq, ancaq onu zaman göstərəcək. Amma mən təbii ki, iddialıyam, istəyirəm, komandam futbolçuları da istəklidirlər, rəhbərliyimiz də istəklidir, hamı nəticə istəyir. Təbii nəticə, yaxşı nəticə komandanın inkişafı deməkdir, irəli atılan bir addımdır. Yenə də biz də əlimizdən gələni sonuna qədər eləyəcək, amma elə şeylər var ki, bizim əlimizdə deyil. Ola bilərsən, yaxşı oynayarsan, çox sayılı qol imkanların olar. Rəqib bir hücum eləyər, iki hücum eləyər və yaxud müdafiədə kobud səhvə yol verərsən, nəticələr sən istədiyin kimi olmaz. Amma ən azından biz çalışacağıq, ən azından buna doğru irəliləməyə çalışacağıq inşallah. Rəşad, təbii ki, deyirəm, uğurlar arzulayıram. Sadəcə maraqlıdır, yəni 15 ildən çox bəlkə milli komanda üçün can qoymuş bir insan kimi. Ümidiniz bu geridə qalan nəticələr gözləndən indi bir sənə üçün. Bir də sən olduğun milli ilə içində dəyişikliyi var. Şərh vermək hal-hazırda gündəmdə olan bir məsələdir. Həmişə milli aktual mövzu olub. Ümumiyyətcə, fərq odur ki, indi potensiallı futbolçular daha çoxdur. Yəni, məsəl üçün, bizim dövrümüzdə 4-5 istedadlı futbolçu var idi və daha çox yükü onlar daşıyırdı. Sadəcə olaraq bir balaca fərq odur ki, digər fərq odur ki, o zaman komandamız sanki biraz daha ruhluydu, sanki biraz daha istəkliydi, sanki biraz daha mehriban deyim, hamının nəticəyə kökləndiyi bir atmosfer vardı komandanın içində. Biraz baxırsan ki, mən düşünürəm ki, daha yaxşı oynaya bilərik. Yəni, təbii ki, hamı mənim fikrimə yəqin ki, razıdır, hətta Milinin də baş məşqçisi fikirlərini səsləndirəndə görürsən ki, tam istədiyi kimi oynamır komanda bəzən, bəzi dəqiqələrdə deyək, bəzi hissələrdə deyək. Ümumən çox yaxşı potensialımız var hal-hazırda və düşünürəm ki, yaxın gələcəkdə inşallah ki, bundan daha yaxşı oynayır və daha yaxşı nəticələr əldə edəcəyik.